Əslində torpaqlarımızın azadlığı uğrunda döyüşüb yaralanan, sağlamlıqlarını itirən Qarabağ qaziləri ilə söhbət etmək həmişə çətin olub. Bəzən onların qarşısında özün çarəsiz vəziyyətdə qalırsan, kömək etməyi bacarmırsan. Qarabağ qazisi 1-ci qrup Əlil Sultanov İnqilab Həmidoğlu 1992-ci ildə cəhbədə gedən döyüşlərdə döş qəfəsindən ağır yaralanıb. Qabırğalarını deşib keçən qəlpələr isə qaraciyərini zədələyib. Uzun müddət müalicə alsa da son 3 ildə vəziyyəti daha da ağırlaşıb. Elə 3 il öncə kroniki hepatit B-yə tutulduğunu bilib. Deyir ki, ayda bir dəfə 10 gün müddətində Bakıda bir saylı şəhər kliniki mərkəzinin yolxucu xəstəliklər şöbəsində müalicə kursu keçir. Xəstəxanada ona göstərilən diqqət və qayğıdan razılıq edir. Amma vəziyyəti getdikcə ağırlaşan Qarabağ qazisi qaraciyər transplantasiyası qaçılmazdır. Ailənin durumu isə ona istifadə etdiyi dərmanları belə almağa imkan vermir. Kanal 13-ün müxbiri Teymur Kərimli tərtərdə ailəyə baş çəkib, həm söhbət olub. Mən 92-ci ildə döş qəfəsimdən ağır yaralanmışam. O vaxtı qabırqalarımı qırıb keçmiş qəlpələr qaraciyərimi parçalayıbdır. O müddətdən sonra düz 92-ci ildən indiyənə kimi döş qəfəsimdən çirk gəlir. Neçə yerlərə müalicəyə getmişəm, orada qəlpə yerləşdiyinə görə o çirki dayandıra bilməyirdilər. Bu son 3 il ərzində məndə elə bir ağrılar baş verdi. Bakı şəhərində yoxlanılıqda məndə hepatit xəstəliyi çıxdı. Hepatit B? Hepatit B, bəli. Daşıyıcısı yoxsa özü? Yox, elə bir gəncin xroniki çıxdı. Xroniki çıxdı, müalicə götürdüm bir ay, 10 gün. 10 gün müalicə götürdükdən sonra çıxdım. Ondan sonra getdikcə vəziyyətim daha da ağırlaşdı. Hər ay 10 gün yatmaq müddəti ilə 3 ildir ki, ayda bir dəfə 10 gün Semaşka banisəsində, yolxucu xəstə şöbəsində müalicə alıram. Sağ olsunlar yolxucu şöbənin həkimləri və şöbə müdürü. Onlar mənə olmazın hörmətini eləyirlər. Ancaq həmən bu dərmanı revalayıb. Revalayıb dərmanı mənim travmatik kütləm aşağı düşdüyünə görə məndə elə bir travmatik kütləsi yenir nola. Nola yenən momentdə boruda kapilyarlarda partlayış verir. Bununla elə bir gəncin həyatımı itirə bilərəm. Ona görə də mənə 3 dəfə travmatik kütləsi vururlar, onu da uzun müddət çəkmədiyi üçün tez düşür aşağı. Sonra isə mənə bu, həmən bu revalayıb dərmanı kömək elədiyi üçün bunu mənə yazdılar. Ayda bir paskasını atıram. Siftəsini 730 manata almışam. Ondan sonra 1280 manatdan düz indiyənə kimi ayda bir paska alıb atmışam. İndi heç cürə gücüm çatmır. İndi də ki, bu firmalara görə həmən dərmanı tapmaq mümkün deyil. Axırıncı səfər bu dərmana mənə dedilər ki, haradansa gətirəcəyik 2560 manat 28 dənə tablet qiyat da elə bilgən üçün bunun içində 28 dənə atmaq üçün, 28 gün atmaq üçün 2560 manat pul istədilər məndən. İmkanım olmadı onu almağa. Heç tapa da bilmədim və bir şey. Bəs bu xəstəliyin müalicəsi var mı ümumiyyətlə? Mənim elə bir gəncin xəstəliyim belədir ki, travmatikləsinə görə mən elə bir sağala bilmirəm. Travmatik kütləsi düşür aşağı. Məni isad edirlər. Travmatik kütləsində aşağı düşməməsi üçün mənə deyibdilər ki, 5 santı qaraciyarından kəsilib, ayrı qaraciyar 5 santı əlavə olunmalıdır ki, bəli, 5 santı əlavə olunmalıdır ki, travmatik kütləsini saxlasın. Ondan sonra
sənin ciyarın özü-özünü bərpa eləyəcək. O da harada, Azərbaycanda? Azərbaycanda neftçilər banisəsində eləyirlər. Məndən 50 min manat pul istənildi. Mən bizim deputata yazdım və onunla görüşdüm. Kimdir deputat? Sahib Aliyev. Sahib Aliyevlə Dumada da görüşmüşəm, Tərtərdə də görüşmüşəm. O dedi, mənə söz verdi ki, mən bu işin dalına düşəcəm. O da getdi neftçilərdən bir dənə deputatla danışdı. Dedi, biz onu ancaq 10% yendirə bilərik. 10%-də 45 min manat, 45 min manat pul eləyir. 50 mindən 10%-i 5 min eləyir. 45 min manatda mənim elə bir imkanım yoxdur, evim yox. Dəmirçilər kəndində vapşi mənim heç nəyim yoxdur. İndiki hal-hazırda yaşadığım yox. Bakıda 3 il ərzində kirədə yaşamışam. Ayda 150 manatdan 150 manat kirə pulu verməklə ödəyə bilməmişəm 2 aylarla. Bir təhər ki, elə bir çıxışdırmışam. Səlim Müslümov mən Göygöl rayonunda onunla görüşdüm. Sağ olsun, mənə dedi ki, dərmana baxdı, dedi ki, zəng elədi Bakıya. Tapşırdı ki, mənim üçün, elə bir yan üçün professor tapsınlar, mənlə məşğul olsun. O da göndərdilər məni Bakıya, Bakıda gəldim, heç kəs ona bir əncam qılmadı. Elə bir yan üçün... Sosial Təminat Nazirliyi ancaq 250 rubl manat pul ödəyə bilər, o da ki, Çerez Bank 100 manatı elə bil ödəyir, 250 manatı Çerez Bank ödəyir. Onu verirlər, yoxsa alırsınız alazıda, yoxsa alırsınız? Yox, ildə bir dəfə onu verirlər, ildə bir dəfə. 250 manatda ki, nə dərmanın pulu eləmir, nə bir şey eləmir, heç nə də elə bir yəni. Dərmanı neçə müddət atırsınız? Bu dərmanı üzrəyim mən haradasa bir ildən artıq da atıram. Yəni bir başqası neçə müddət gedir? Bir ay. Bir ay gedir. Hə. İndi bu dövlət sahib çıxmır da, belə deyək də. İndi siz ölkədə yaşayan, məsələn, iş adamları var, nə bilim, Qarabağ döyüşçülərindən iş adamları olanlar var, keçmiş Qarabağ döyüşçülərindən, yəni. Ölkə xaricində yaşayan, sizi dinləyən insanlar var. Onlardan nə istəyirsiniz? Bəlkə onlar sizə... Mən öz əli yoldaşlarımdır. Ondan sonra yaxşı iş adamları var, hörmətli, ali canab. Onlardan köməkli istəyirəm ki, mənim hələ 53 yaşım var. Mən də yaşamaq istəyirəm. Köməkli istəyirəm ki, mənə köməkli göstərsinlər. Mən ciyərimdən elə bir yan üçün bu bəladan qutara bilim. Mənim elə belə onlar hamısı, döyüşən oğlanlar hamısı məni tanıyır. Bütün Tərtər rayonu tanıyır. Haqqımda kitabda yazıbdılar. Nə isə, yaralanmışam mən, sifdə ən birinci döyüşmüşəm. 818 nömrəli Gəncə Özün Müdafiə Batalyonunda yaralanmışam. Qrupa alandan sonra abratını dözə bilməyib qayıtmışam Tərtər Batalyonuna. Axırda qabırqalarım qaralma verəndən sonra, qangrena verəndən sonra məni papalinə göndərib qabırqalarımı kəsib çıxardıbdılar. Ondan sonra üzrə məni azad edibdilər ordudan. Bəs dövlətdən nə istəyirsiniz? Mən dövlətdən Mehriban xanımdan, İlham Əliyevdən xahişim budur ki, biz əlillər çox əziyyət çəkirik. Xahiş edirəm, köməklik göstərsinlər ki, bu əlillər malicə olunsun. Hara gedirsən ged. Dərman, vitaminlərdən başqa ayrı, balinistədə heç bir dərman yoxdur. Heç bir dərman. Yəni bu gepatitə qarşı heç bir şey? Bəli, bəli, gepatitə qarşı bir dənə dərman söhbəti yoxdur. Hamısı olanlar pullandı.
hansı ki xeyir eləyən dərmanlar var ki, insanı bir müddət elə bilən için saxlayır, onlar da pulu inandı. Mən hörmətli prezidentimizdən, Mehriban xanımdan, onlar, nə bilim, aşağıdakı oturan məmurlar sözlərimizi çatdırmırlar, əks sözlər deyirlər. Başa düşmürlər ki, bizi kimi oğlanların hesabına oturublar onlar orada. Biz əlillər bu torpağımızın yolunda can qoymuşuq. Xan kəndinə kimi alıb gedib çıxmışıq. Tək bir dənə Xan kəndi qalıbdı ki, Azərbaycan təmiz ermənisiz Azərbaycan ola. Biz olmaq istəyirik, xahiş edirik. İndi bu saat aşağıda oturan məmurlar hamısı o həmən alınan torpaqların üstündə Tərtər rayonunun əlində bu dəqiqə Azərbaycanın 11 kəndi, azad olunmuş kəndi Tərtər rayonunun əlindədir. Bizim kimi əlillərə xahiş edirəm, köməklik göstərsinlər. Mən Hüseynova Nazbənd, Yusif qızı. Mənim həyat yoldaşım Sultanov İnqilab Həmidoğlu. Birinci qrup Qarabağ 50-dir. 92-ci ildən bəri xəstədir, xəstəyə baxıram. İndiyənə kimi öz maddi imkanlarımız dairəsində onu müalicə elətdirmişik. Artıq bu 3 ildir ki, hepatit B-yə tutulub. Heç bir imkanımız yoxdur ki, onu müalicə elətdirməyə. Bütün imkanlı şəxslərdən, vəzifəli şəxslərdən, prezidentimizdən, Mehriban xanımdan xahiş edirəm. Mənim yoldaşıma köməklik eləsinlər. Bu dərddən, bəladan onu azad eləsinlər. Hələ onun 53 yaşı var. Mən istəmirəm mənim balalarım atasız böyüsünlər. Ona köməklik eləyin. Xahiş edirəm sizdən artıq dərəcədə. Yəni, dövlət üçün bu bir pul deyil. Amma mənim üçün çox böyük puldur. Satılası evim yox, satan malicə elətdirəm. Sizdən artıq dərəcədə xahiş edirəm ki, mənim yoldaşımı bəladan qutarasınız. İmkanlı şəxslərdən, hamıdan xahiş edirəm. Kimin imkanı varsa, mənim yoldaşıma kömək əl uzatsınlar. Onu bu dərddən, bəladan qutarsınlar. Bir ayda adam neçə dəfə xəstəxanada yatar, nə qədər dərman içər. Əsas problem qaraciyarıdır ki, dəyişilməlidir. Həkimlər söz verirlər ki, əgər qaraciyarı dəyişərsə, bu insanın yaşayar. Ona da mənim imkanım yoxdur. Haradasa 60 min, 70 min pul istəyirlər. Ona da mənim heç cür imkanım çatmır ki, mən yoldaşımı apres elətdirəm. Ona görə də imkanlı şəxslərin hamısından xahiş edirəm artıq dərəcədə. Mənə köməkliyə eləyin, yoldaşımı bu bəladan qutaraq. Dövlətimizdən, prezidentimizdən, Mehriban xanımdan xahiş edirəm artıq dərəcədə. Mənə köməkliyə eləyin, yoldaşımı bu bəladan qutarım. Hə, mənim yoldaşımın bank hesabı açmışıq. Əgər kiminsə imkanı varsa, Kapital Bankdır. Respublikanski bankdan hesab nömrəsi açdırmışıq. Əgər Bank Respublikadan kimin imkanı varsa, yəni mənə köməkli əli uzatsınlar, mənim bu yoldaşımı bu dərddən, bəladan qutarsınlar. Bizim bu kanalına da böyük təşəkkür edirəm. Mən yəni o kanala da öz bank hesabımızı vermişik. Onlarda var. Kimin imkanı varsa, imkanlı şəxslərdən artıq dərəcədə xahiş edirəm ki, kömək əlini uzatsınlar, kanalla əlaqə saxlasınlar. Yəni hesab nömrəmiz onlarda var bizim.